Təbiət sirlərlə doludur. Bu sirləri çözmək isə o qədər də asan deyil. Gərək öyrənəsən, sınaqdan keçirəsən. Elə məktəbli dostlarımız kimi. İndi onlar bizim üçün maraqlı təcrübələr nümayiş etdirəcəklər. Bugün məktəbli dostlarımız maraqlı kimya təcrübələrini nümayiş etdirəcəklər. Onlar Quba Fizika, Riyaziyyat, İnformatika təməllülü liseyin şagirdləridir. Məktəblilər ilk olaraq oksigen, karbon və hidrogen qazlarının alınması təcrübələrini həyata keçirəcəklər. Oksigen alınması reaksiyasında oksigeni almaq üçün mən hidrogen peroksidi kalium yodidin iştirakı ilə parçaladım. Misir gecəsi kimya elmində maraqlı təcrübələrdəndir. İndi məktəblilər adı qədər özü də maraqlı olan bu təcrübəni nümayiş etdirəcəklər. Misir gecəsi təcrübəsini aparacaq. Bu təcrübə üçün bizə hidrogen peroksid, müxtəlif tuzlardan ibarət məhlul, bir də nişasta lazımdır. Adlanmasının bir səbəbi var. Çünki misir səhrə olduğu üçün günəş batdıqdan sonra hava daha tez qaralır. Ona görə də bu məhlul da birdən-birə qaraldığı üçün bu misir gecəsi adlandırılır. Növbəti sınağımız gümüş güzgü adlanır. Bu reaksiyonu aparmaq üçün bizə gümüş nitratı lazımdır. Gümüş nitratı təmiz şəkildə həll etmək üçün istinad olunmuş sudan istifadə edirik. Reaksiyanın axırında gözlədiyimiz odur ki, bu gördüyünüz kimyəvi stəkanın divarlarında gümüş çökməlidir divarlarına və bunun nəticəsində biz gümüş güzgü effektini müşahidə etməliyik. Burada da gördüyünüz kimi artıq biz reaksiyanı apardıq və gümüş örtüyü həm sınav şüşəsinin divarlarında, kimyəvi stəkanın divarlarında, həm də ki, qarışdırma çubuğunun üzərində müəyyən qədər toplandı. Kimya laboratoriyasında müxtəlif təcrübələr aparırıq. Bugün isə mis gümüş güzgü təcrübəsini apardıq. Bu təcrübələr sayəsində biz kimya fənnini daha da sevirik. Kimya müəllimi Vəli Əliyev deyir ki, təcrübələr şagirdlərin kimyaya olan marağını artırır. Bu təcrübələr şagirdlərimizə kömək olur ki, öyrəndikləri nəzəri bilikləri laboratoriya şəraitində praktik olaraq tətbiq etsinlər və bu onlarda əldə etdikləri biliyin möhkəmləndirilməsi üçün də böyük əhəmiyyətə malikdir. Kimya elminin həyatımızdakı rolu əvəzsizdir. Kimyanın sənaye tətbiqləri gündəlik həyatımıza, nə yediyimizə, nə geydiyimizə, nəqliyyatımıza, istifadə etdiyimiz texnologiyaya, xəstəlikləri necə müalicə etdiyimizə və elektrik enerjisini necə istifadə etdiyimizə birbaşa təsir edir. Ümid edirik ki, bu məktəbli dostlarımız da gələcəkdə öz araşdırmaları, kəşfləri ilə bəşəriyyətə fayda verəcəklər.